Mərhaba, nə gözəl məmuri nazirlərimiz var. Min-min verəyin onlara nəzirlərimiz var. Bugün girişi ədəbiyyatla verdim. Arada yazarlığım da olur. Məmurlara nəzirləri boşuna demədim. Açığı mənim üçün fərqi yoxdur, dilənçiliyi kabinetdə etdin ya küçədə. Hər ikisində alırsan, ancaq vicdanən küçə dilənçilərimiz pulu bizdən zorla almırlar. Ancaq böyük kabinet dilənçilərimiz zorla alırlar. Almaqdan, verməkdən söz düşmüşkən. Mən anlayıram, ulduzlar verməyi məmurlar almağı öyrətdi bizə. İndi bilinmir, verənimmi çox, alanımmı vətən? Qoy onlar verməkdə olsun, verənlərlə işimiz yox bizim. Buraya vergül qoyaq, işimiz xalqdan pul alanlarladır. Beləliklə, studiyada Arzu Sayadoğlu, efirdə isə iç mal verilişidir. Az öncə alanlardan danışdıq. Alanlar deyirəm, ancaq bu tarixi alan tayfaları deyil. Düzdür, həmin alanlar Sarmat tayfalarından olub, Quzey Qafqaza yürüş etmişdilərsə, bu alanlar isə büdcəmizə, xalqın cibinə yürüş ediblər. Bəli, malı, mülkü bitib tükənməyən bir başçı. Mənim üçün həftənin önəmli xəbərlərindən biri Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədovanın çoxmilyonluq biznes şəbəkəsinin mülklərinin, obyektlərinin, klinikalarının, mənzillərinin və daha nələrinin üzə çıxması oldu. Buna ailə biznesi də deyə bilərik. Yüksək dövlət mükafatlarından olan tərəqqi medalı ilə təltif edilən İradə Gülməmmədova 2015-ci il sentyabr ayından Abşeron rayonuna icra başçısı təyin edilib. Açığı İradə xanıma milyoner də deyə bilərsiniz. Eşidəcəyiniz bu xəbərdə Azərbaycanda təyin edildikdən sonra cəmi 4 il 4 aylıq icra hakimiyyəti başçısı olmağın nə qədər böyük bir biznesmen ola bilmə fürsəti yaratdığı ilə də tanış olacaqsınız. Sizi mətbuatda yazılan uzunca yazı ilə yormayacağım. Meydan televiziyasının qaynaqları ilə dərc etdiyi yazıda xanım icra başçısının özünün, yaxınlarının və ya qohumlarının adına rəsmiləşdirdiyi obyektlər, Rusiyada və Azərbaycanda klinikalar, mənzillər, uşaq bağçası, apteklər şəbəkəsi, səyahət agentliyi və daha nələri qeyd edilir. İstinad edərək onlardan bir neçəsini sizin üçün səsləndirirəm. Impuls MV Məhdud Məsuliyyətli Cəmiyyəti, Planeta Apteklər Şəbəkəsi, IRS Mobil MMC, Nigər GS MMC, Abşeron rayonu Rəsuzadə Davudoğlu qəsəbəsi, Məmməd Əmir Rəsuzadə qəsəbəsi, ünvanında daha bir MMC, Vimay, Vimaymed Nabat, Tibb Mərkəzi, Afgen Klinikası ilə eyni adı daşıyır. Repost Travel, Nabat firması, Herbimed MMC, Nabat Klinikası, elə onunla bənzər xidmətləri göstərən Nabatmed Klinikası isə Rusiyada qeydiyyatdan keçir. Ataş Farm, Harun Farm, Bioflora, Energo, Renovasiya, Fidan Farma və Bioloji Təbabət Klinikası. Təkcə bu klinikanın ölkədə 3 yerdə, Sumqayıtda, Göyçayda, Masallıda və bir də Türkiyədə filialı var. İkisində deyim, 24 olsun. Eləcə də Zümrüt Uşaq Baxçası və Bioloji Tənzimləyici Təbabət Mərkəzi. Babət Mərkəzi bir yana, Babət də dövlət ordeni olan xanım icra, elə həm də icarə başçısı İradə Gülməmmədova görünür iradəli adamdır. Rus İranı demirəm, hələ bu sadalıqlarım obyekt və şirkətlər bilinənlər və ortaya çıxarılanlardır. Gülməmmədovanın qızı Vüsadə Gülməmmədova xanım isə Abşeron rayonunda yerləşən Zümrüt Uşaq Baxçasının direktorudur. Sizə bir haşiyə çıxın. Eşiyə demirəm, haşiyə deyirəm. Deyəsən, bəzi məmurlar sevindi ki, onların adlarını çəkməyəcəyik. Tələsən təndirə düşməsə də, iç mala düşər. Haşiyən budur ki, 14 avqust 2005-ci ildə dərc olunduğu gündən qanuni qüvvəyə minmiş vəzifəli şəxslərin gəlir bəyannaməsinin elan edilməsi qaydaları haqqında bəyannamə örnəyinin hazırlanması Nazirlər Kabinetinə, daha doğrusu Kabinet Nazirlərinə tapşırılsa da, hər həftənin çoxmilyonluq və milyardlıq yeyinti mega biznes sahiblərinin mülklərinin adlarını oxuyuruq. Nazirlər Kabinetində xalq nazirlərindən çox kabinet nazirləri oturarsa, durum işdə bu cür olar. Bu cür hesabatı olmayan, hardan qazanılma mənşəyi bilinməyən çox milyonluq nəhəng biznes imperiyalarına sahib olma xəbərləri bir daha təsdiq edir ki, bugünə qədər mətbuatda xalqı aldatmaq üçün gedən məlumatlar, güya görülən tədbirlər onu göstərir ki, bunların hamısı bəzək dekorasiya xarakteri daşıyır. Ortada köklü mübarizə yoxdur. Zatən olsaydı həftədə bir bələdiyyə sədri, icra başçısı korrupsiya üstündə tutuldu kimi dövlət yönümlü xəbər portallarından xəbərlər oxumazdıq. Dərc olunduğu gündən qüvvəyə minməli olan qanun özü görünür hansısa qüvvələr tərəfindən minilib. Əssalam, ey gürihi xeyri əsər millətin qeyrətin çəkən kəslər. Kişidə olmasa əgər qeyrət, ondan əlbəttə yaxşıdır övrət. Günü-gündən zəlil-i xar olduq, möhnəti qüssəyə düçar olduq.
Bəli, Usta Seyid Əzimdən gətirdiyim bu sitat millət olaraq salandığımız durubda səbəbkarları tapa bilməyimiz üçün bizə yaxşıca ədəbiyyat dərsidir. Ölkədə ədəbiyyat iki yerə parçaladılsa da, daha doğrusu ədəb öldürülsə yatmaq hələ də dəbdədir. Uyuyub yatmaq aşağılar, gəzib yatmaq isə yuxarılar üçün. Hərə öz sazının kökündə, yuxusunda həzz alır. Nə paradoksdur ki, az öncə ədəbiyyatdan gətirdiyim Seyid Əzimin beytləri bizi yuxudan oyatmaq üçün yazılsa da. Bir də ki, yatmaq haçandan ədəb sayılıb ki, yəqin ki, yatmağın ədəb olduğu yer elə ədəbiyyatın özüdür. Xəbərlərimiz davam edir. Studiyada Arzu Sayadoğlu, efirdə isə iç mal verilişidir. Çölü qara içi mal olan ölkəmiz maldarlıqdan uzaq mal qara çobanları üçün əla fürsət yaradıb. Demişdim axı, biz bu qara qızıllı ağ şəhərin qara günlü sakinləriyik. Gəlin maldarlıqdan deyil, var dövlətdən, daha doğrusu varlıların dövlətindən danışaq. Deməliyəm ki, bugünkü buraxılışımıza milyoner rizə başçıları damğalarını vuracaq. Söz düşmüşkən, həftənin əsas gündəm xəbərlərindən biri də Zaqatala rayon icra hakimiyyətinin başçısı Mübariz Əhmədzadənin çoxmilyonluq biznes şəbəkəsinin ortaya çıxarılması oldu. Adamın biznesin siyahısını saymaqla bitib tükəndirmək olmur. Villalar, otellər, şirkətlər, ailəvi istirahət mərkəzləri, daha nələr, nələr. Avropada yaşayan bloger jurnalist Həbib Müntəzir yazır ki, 13 ildir icra başçısı olan Mübariz bəy Əhmədzadə Zaqatalada zəlzələdən zərər çəkənlərin evlərinin çoxunu hələ də təmir etdirməyib. Halbuki dövlət büdcəsindən 300 milyon manat pul ayrılmışdı manatın manat vaxtı. Manat deməyim də gəlmir dəyərsizləşdirilmiş pulumuza. Adı üstündə tovuzlar demişkən, ma at, yəni mənə at, atırlar da zatən. Yazıya davam edərək bildirim ki, jurnalist sonra isə pullar hara, necə gedir sualını ünvanlayaraq buna cavab tapmağa çalışıb. Həbib Müntəzir icra başçısının biznes imperiyasının siyahısını da yayımlayıb. Adamın özünün, yaxınlarının və qohumlarının adlarına mənzillərdən, obyektlərə, çox milyonluq villalara, otellərə, şirkətlərə, ailəvi istirahət komplekslərinə rast gələ bilərsiniz. Kimdən geri qalmalıdır ki? Ölkəmizin regionlarında və 7 ölkədə şirkətləri və çoxmilyonluq bahalı villaları varmış. Fındıq zavodu, avtovağzalı, restoranları, nəhəng şirkətlər qrupu, MMC-ləri varmış. Var, var, var. Var oğlu var. Qısacası deyim ki, onlardan siyahıda 34 ad qeyd olunub. 34. Və bu hələ tapılıb bilinənlərdir. Belə başa düşürəm ki, bəzi icra başçılarının, daha doğrusu icarə başçılarının hər cürə otel, istirahət, əyləncə kompleksləri varmış. Adamın bircə də yığdıqlarından utanma kompleksi olsaydı da, bu qədərinə pul xərcləməyə gərəyi qalmazdı. Qeyd edək ki, Mübariz bəy Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Tipli Səhmdar Cəmiyyətinin sədri Əhməd Əhmədzadənin qardaşıdır. İcra başçısı Mübariz Əhmədzadə 2017-ci ildə 2-ci dərəcəli vətənə xidmətə görə ordenlə təltif edilib. Bəli, biriləri öz haqları üçün xam olub susacaqsa, digərləri də onun malına sahib çıxacaq və bu da bizim üçün olacaq material, yəni xam mal. O başqa söhbətin mövzusudur ki, burada kim xamdı, kim mal. Yeri gəlmişkən, müəllif qeyd edir ki, Mübariz bəyin yaxın qohumları da dövlət vəzifələrində önəmli posta sahibdirlər. Məsələn, oğlu Coşqun bəy Əhmədzadə Bakı Şəhər Gömrük İdarəsinin rəisinin birinci mavini, oğlu Rəşad bəy Əhmədzadə Səbai rayon polis idarəsinin 8-ci polis bölməsinin rəisi, xalası oğlu Musa bəy Şəkiliyev Qax rayon icra hakimiyyətinin başçısı, qardaşı oğlu Vüqar Əhmədzadə bəy Dövlət Sosial Müdafiə Fondunun Qax rayon şöbəsinin müdiri, qardaşı oğlu Tərlan bəy Əhmədzadə, Qax Mərkəzi Xəstəxanasının baş həkimi, qardaşı oğlu Cuma Əhmədzadə bəy isə Azərbaycanda və xaricdə xeyli şirkətlərin sahibi və borc içində üzən xalqımıza üzən məzənnə ərmağan edən qardaşının qudası Elman Rüstəmov isə Mərkəzi Bankın rəhbəridir. Buradan vurğulamaq yerinə düşər ki, gəncləşdirildiyi deyilən və savadlılara təhvil veriləcəyi iddia edilən dövlət vəzifələri sizin üçün deyil, məlum qrup üçündür. Bu yuxarıdakı vəzifələr siyahısı buna ən gözəl örnəkdir. Elm öyrənməyi boş ver, əl çalmağı öyrən sən. Çalmağın xeyri bu olsa gərək. Yaxşı əl çala, şaq-şaq-şaq-şaq şaqqıldada bilməsən, yüksələ bilməzsən bu ölkədə. Bu şaqqıldatmaq o şaqqıldatmaqdan deyil, ha. Vəzifənin hansı təbəqə üçün olduğunu öyrənmiş oldunuz. Alınan diplomlar, oxunan savadlar boşuna gedir Azərbaycanda. Necə deyərlər? Adamın diplomu yox. Adamın adamı olar, adamı. Diplomlaşmaq əvəzinə adamlaşırıq. Adamın varmı? Adam mən, adam sən. Bəlkə də adam başqa şeydir, biz adam deyilik. Səslənib deyə bilmirik. Qoyun yaşayaq. Necə düşünürsünüz? Qoyun yaşayaq. Nələrimiz əllərimizdən alınıb? Qəflətə səyahətdəyik, ilahi, Səməd Vurğun demişkən.
İlahi, bu xalqın halı yamandır. Nələr çəkdiyimiz sənə əyandır. Nə olar bir yeni işıq ver bizə, bizim kör yaranmış gözlərimizə. Bəlkə də yaxşını seçək yamandan, ta ki qansız keçən bu güzərandan. Qeyd edim ki, bu dəfəki xəbər blokumuzda yaxın keçmişdəki xəbərləri də diqqətdən kənarda saxlamayacağıq. Ötən həftənin mənim üçün ayrıca yeri var. Ona görə ki, əlimi vicdanımın üstünə qoyub, əminliklə deyə bilərəm ki, Azərbaycan xalqının ən böyük xoşbəxtliklərindən biri onun şərəfli və millətsevər insanlarının bu gün də var olmasıdır. Əziz Orucov kimi. O kanal onun üçün həm rəhbərlərindən biridir. Həbslərə, işsizliklərə, maddi sıxıntılara baxmayaraq, onunla dialoqumuzda hər zaman vicdanlı və əqidəli olmağı və xalqa doğruları çatdırmağı təlqin edir. Xalqımızın sabahına ümidlə yanaşır. Yanvarın 3-də belə bir insanın doğum günü idi. Təbrik edəndə ürəyin böyüyür, için atlanır, sevincin göylərə qərq olur, işıqlı və aydınlıq sabahı gətirəcək insanlar hələ də var. Bax, bu hələdələr. Əziz əfəndini təbrik edirəm. Düşünürəm ki, xalqımızın isə Əziz Qaraşoğlu kimi insanları tanımaq, bağrına basmaq kimi bir yükümlülüyü var. Çünki sərvət yalnız torpağın altındakı satılanlar deyil, həm də torpağın üstündəki satılmayanlardır. Əziz Orucov kimi. Son vaxtların ən yadda qalan olaylarından biri də Pasteur ləqəbli repçi Pərviz Quluzadənin həbs edilməsi oldu. Bu barədə onun yaxınları məlumat yaymışdılar. Onlar bildirirlər ki, repçi bir neçə gündür ki, Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində saxlanılıb. Adamı hara aparsalar yaxşıdır? Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə. Yaxınlarının sözlərinə görə Pərvizin saxlanılmasına səbəb Pasteurin dekabrın 9-da yazdığı Qanq adlı repində Paşabank açıq tipli səhmdar cəmiyyəti haqqında götürəcəyəm ölkəni necə Paşabank deməsidir. Yeri gəlmişkən, qanq sözü ingiliscədən tərcümədə banda, dəstə və çətə anlamını ifadə edir. Yaxınlarının ehtimalına görə saxlanılan zaman repçiyə ciddi təzyiq göstərilib. Repçi bu yaxınlarda çıxışlarının birində isə gizlində saxlayıram hörmətimi Rəsulzadə və Elçibəyə misrasına yer vermişdir. Çox gülməlidir ki, adı nazirlik olan dövlət qurumu repçi Pərviz Quluzadənin saxlanılmasına münasibətində Quluzadənin Binəqədi rayonunda narkotik təsiri altında ictimai asayişi pozarkən polis əməkdaşları onu intizama dəvət edib, deyə izah verib. Standart, klassik, əzbərləşmiş ittihamlar. Nə paradoksdur ki, irəli sürülən ittiham üçün daha ağır bir idarəyə aparıblar. Açıqlaman isə həmin idarə deyil, Daxili İşlər Nazirliyinin mətbuat xidməti verir. Açığı Pasteur Pərvizin həbs edilməsinə qəti və kəskin etirazımı bildirərək qeyd edim ki, mətbuat işçisi olaraq bu cür öncədən yazdığımız və öyrəşdiyimiz kopyalanmış mətnlər mənə inandırıcı gəlmir. Zatən etirazı olanların hansı maddə ilə həbs ediləcəyi öncədən yuxarılardan bu cür hazırlanmış və dəfələrlə təkrarlanan şablon mətnlər olur. Digər tərəfdən polisin qanuni əmri deyərkən polisin əmrinin qanuni olduğunu da sübut etmək gərəkir. Bir də ki, ictimai asayiş pozuntusu ilə bağlı nağıllar çoxdan sürdürülüb. Hərbi xidmətimdə ictimai asayişi qorumaqda məşğul idik. Həm də qanundan öyrənmişəm ki, ictimai asayiş asmaq işi deyil, susturmaq işi deyil. Fakt varsa ortaya qoyulmalıdır. Dəqiq, ədalətli və obyektiv şəkildə. Rep azad sözdür. Bir etiraz və ifadə forması. Elə həm də gerçəkləri topluma çatdırma sənəti. Güzgünü sındırmağa gərək yoxdur, güzgü önündəkini göstərir. Yaxşı görünmək üçün başqa güzgülər axtarmaq deyil, yaxşı əməl və xidmət göstərmək lazımdır. Bilirəm, beyninizə bilinçli olaraq yer edilib ki, biz dözümlü xalqıq. Nə etsələr dözməliyik. Deyim ki, döz yüzə, limitə çatsan tələsmə, bil ki, 101 də var. Hə, dünyanı gözəllik xilas edəcək, bəs Azərbaycan xalqını kim xilas edəcək? Elə özü. Bu mənim öz fikrimdir, hökm deyil. Xalq dedim, yadıma dostum şair Yusif Nazimin bir söyləyişi düşdü. Şair Yusif Nazim bildirir ki, imkansızlıqdan əlavə gəlir də qazanmalıydım. Fikirləşdim ki, toylara gedərəm, tamadalıq edərəm, masabəyi olaram. Bir toy, iki toy, adə baxdım ki, içən, sərxoş olan, yerin bilən, bilməyən səninlə fərqli tonda danışır. Kütlənin çoxsunun bu cür davranışı məni bir qədər küskünlüyə uğratdı, deyir şair. Bu cür adamlara baxıb xalqımızı onlar üzərindən qiymətləndirməmək üçün toplumu üç yerə böldüm. Millət, xalq və kütlə. Şairin izahı çox xoşuma gəldi. Yusif deyir ki, özümə toxtalığı bu cür verdim ki, millət mənim üçün Hüseyin Cavid, Sabir, Mirzə Cəlillərdir. Xalq isə bu cür sərvətləri sevib, bağrına basanlar, qəlbində yaşadanlar və onlara qiymət verən qədir bilənlərdir. Kütlə isə adı üstündə digərlərdir. Bu yanaşmanı eşitdikdən sonra düşünürəm ki, neçə ki, kütlənin kəmiyyəti və kəm niyyəti millət və xalq dediklərindən çox olacaq, o zaman kütü balığı kimi birilərinin caynaqlarında parplayacaq. Azərbaycan adlı borçlular, borçlular dənizində. Kütlə olmamaq üçün
küt olmamaq lazımdır. Sonda Real Partiyası ilə bağlı xəbərimiz var. İmza toplamanın bitməsinə 3 gün qalıb. Qeydiyyat başa çatır, ancaq hökumət partiya başçısının seçki yarışmasına, oyuna qatılmasına cavab verməyib. Belə desək, mat vəziyyət yaradıb. İndi bir çox kəs düşünür ki, İlqar bəyə hökumət seçkiyə qatılması üçün məhkəmə ittihamını götürərək haqq tanıyacaq ya yox. Belə, ölkəmizin halından agah olduz. İç, mal verilişi yekunlaşmaq üzrədir. Sonda Bakı küləklər. Daha doğrusu kələklər şəhərindən sizə sual ünvanlamaq istəyirəm. Yekunlaşan materialdır. Bəs bu gedişlə mat realdır. İç mal verilişini izləyirdiniz. Studiyada mən idim, Arzu Sayadoğlu. Bilirəm, çətindir, ancaq bacarın, salamat qalın. Amma mat məttəl qalmayın. Mat edin.